də bir dəfə danışıram, ancaq yaxşı danışıram da, bilirsiniz. Bilirsiniz, mən bizim əziz prezidentimizə də çatdırmışam Nardaran cəmaatının. Çünki mənim bağım da oradadır. Bunların şikayəti olanda da şəhərə əziyyət çəkmirlər, elə gəlib mənə deyirlər. Bu işıqları barədə, qaz barədə demişəm, sağ olsun prezidentim. Saatlarla da olsa verilir onlara. Onlar da narazılığın eləmirlər, razılıq eləyirlər. Deyirlər, Allah can sağlığı versin bizim prezidentimizə. İndi mən ikinci məsələdən danışıram. Çox belə narahatdır cəmaat. Biz geri cəmaatı qaldırmayaq. Bu hasar var, mən özüm oradan gələndə Nardarana. Bu Meştağa yolu ilə yox, bu tərəfdən də, bilməm, o, nə hesab olunur. Bina yolu ilə. Oradan gələndə evlər tikilib orada. Dənizin qırağında, bilinmir, elə hasara alınıb ki, mən dünyanı gezirəm, gedib Amerikanın, misal üçün, o ağ evini görürük, əməlli başlı qabağında bir hasarı yox, zadı yoxdur. Elə bir hasar çəkiblər ki, ağlayır cəmaat ki, bizim əlimizdən hər şeyi alıblar. Bu dənizi niyə alıblar əlimizdən? Hasarı çəkmirsən, səni gəlib oğurlamayacaqlar ki. Eləmirsən, bəzək, düzək, hər şey eləmirsən. Bilmirəm kimindir, nə bilim, İskəndərindir, bilmirəm Cahangirindir, bilmirəm, axır deyirlər, belə bir şey tikilir burada. Dəxli yoxdur mənə, tikib sağlıqlarına qismət olsun. Ancaq bu hasarı xalqın əlindən bu dənizi almaq olmaz. Hasar nə qədər çəkilər? Bir var evin həndəvərinə çəkil, bir də var ki, dənizi bütün alıblar hasara. Mənim özümə heç xoş gəlmir oradan, oradan keçəndə. Bu dənizi də almaq olmaz axı. Allahın xalqa, necə deyirlər, bəxş etdiyi bu dənizdir. Bu dənizi niyə belə, bu hasarı niyə çəkiblər orada? Onu istəyirlər ki, xalq qalxsın ayağa, getib hasarı külünglərlə sındırsınlar. Mən istəmirəm elə olsun axı. Cəmaati güclə biz sakit edirik. Qaz dedi, vallahi inanın, ona görə mən getdim prezidentimə də dedim, dedi, hər şey həll olunacaq. Qazın da elədilər, işığın da elədilər. Bu, indi bu dəniz məsələsində bilmirəm, o kimin villasıdır, nələridir, tikiliblər. Qabaqlarını da alıblar, bir var evin qabağını alasan hasarına, bir də var ki, bütün dənizi ucaq gedir. Ara gedib çıxır, bilmirəm, Meştağaya qədər. Mən qorxuram, açığın deyim sizə ki, mən qorxuram ki, cəmaat qalxmasın ayağa. Çünki şikayətlərim mənə eləyiblər. O Nardaran cəmaati bu, sən öyle, sən mən öyle, sənə baxmır. Onlar qalxdılar, çox qutardı. Mən istəmirəm elə şey olsun. Mən çox xahiş edəm, mən bir qardaşım kimi sizə müraciət edirəm. Onu da bir nəzərə alsınlar ki, bu yaxşı deyil. Mən əvvəldən deyirəm, sabahlar bir şey olsa, sözümü mən dedim. Qoy elə Nardaran cəmaatı da işitsin ki, mən sözümü Milli Məclisə dedim. Sağ olun. Qalib sağ olun. Qəbul edildi, sağ olun. Növbəti məsələ ölkədən getmək, ölkəyə gəlmək və pasportlar haqqında Azərbaycan Respublikasının qanunda dəyişdirilməsi barədə qanun layihəsidir.